danışmırsınız siz? Rövşən müəllim onda sözləşdən yoxdur. Ay yox, dünən Rövşən müəllim orada dedi ki, sabah saat 9'da yukarı müəllim gələcək. Yukarı müəllim versin de. Bunu kim pulunu ver? İmtihanı hanım. Kanalımıza müraciət edən Laçın rayon Zeyranlı kənd sakini Sahib Mikaylov bildirir ki, rayonda məcburi köçkünlər üçün 144 ev tikilib. Lakin o evlər pul qarşılığında satılır. Sakinlər əlavə edir ki, Qaçqınlar üzrə Dövlət Komitəsinin nümayəndəsi Natiq Hüseynov, Eldar Zeynalov və Laçın rayon icra başçısı Agil Nəzərli korrupsiya ilə məşğuldur. Sizə bildirim ki, Laçın rayonu Zeyranlı kəndində məcburi köçkünlər üçün 144 ev tikilib. Həmin evlərin böyüncüsündə böyük xəyanətkarlıq olur. Dövlətə qarşı, prezidentə qarşı bu hərəkətlər onu göstərir. Cənab prezident, mən sizə bildirim ki, hal-hazırda bu cəmaat Laçın rayonunun, Ağcabədi rayonunun Seylanlı kəndindən yığışıb bura Bakıya gəliblər. Vəziyyət çox pisdir, çox acınacaqlıdır. Özümün heç bir istəyim yox, heç bir tələbim yox. Mən dönə-dönə sizə müraciət eləmişəm, məktublar göndərmişəm, hələ də bu şikayətlərə baxılmır. Sizə bildirim ki, Qaçqınlar Komitəsinin nümayəndəsi Natiq Hüseynov, Eldar Zeynalov və Laçın rayon icra başçısı Agil Nəzərli Laçın rayonunu pozublar, korrupsiya yuvasına, rüşvətxorluq yuvasına çeviriblər. Vəziyyət çox pisdir, çox acınacaqlıdır. Mən o evdə yaşamışam. Dünən axşam işdən işdən evə qayıdarkən gəldim ki, evin qapısını qırırlar, bütün evdən ayını oyunu qalıb, qırıb tökülür çölə. Etiqad müəllim göstərir ki, Laçın rayonu polislər bütün ayını oyunu təmiz çıxardaraq çölə. Niyəsində o ki, heç bir qərar olmadan evi başqa şəxsə satıblar. Xahiş edirəm bizim, bu da mənim ordenimdir. Xahiş edirəm bunu bütün dünyaya yazsın, Azərbaycana. Təmizdir. Respublika prokurorluğuna, korrupsiya, DTQ xəbər verəsin. Gəlib o rüşvətxor məmurları oradan... Sizə nə əsas gətirirlər indi hal-hazırda? Heç bir şey əsas gətirmir. Hal-hazırda dəmir vaqonundurlar. Xahiş edirəm Bakıdan mı? Başqa xalq evdə qaldınız. Dürən gəldilər, sizi çıxartdılar. Nə dedilər? Niyə çıxartmışıq dedilər? Deyir qaçqın komu göstərsin. Deyir komitəni göstərirsinlə sizə ev düşmür. Niyə? Ev düşmür də dəmir vaqonda yaşadın. Pul müqabilində evi başqa şəxsə satıblar. Baxıb. Pul müqabilində sizə pul almışlar mı ev verəndə? Xeyr, məndən pul almırlar. Hə, indi niyə satıblar da, bax demirlər. Niyəsini bilmirəm, deyir ki, etiqad mənim... Bəlkə o evdə yaşamamışsınız, evi pulu çıxıb gedib evdə satmamaq. Xeyr, qonşulardan sorsa bilər, karantinlə bağlı elə bir aynonu təmiz aparıb yığmamışam, nə olaraq? Aynonumu yarısını yığmışam. Evin əşyasını bəlkə. Hə, evin əşyasını yığmışam, mebelin zadı, xala denliyə, kimi hamısını yığmışam. Rayonda iş yerim, rayonda olduğuna görə Laçınanı yaşlılaşdırma idarəsində işləyirəm. Fəhlə işləyirəm. Ailədə 4 nəfərim. 250 manatla fəhlə işləyirəm. Evə qayıdarkən gəldim ki, evimin qapısını qırıblar. Bütün ayını təmiz darmadağım elə. Naməlum bir şəxsdə gətirib evə yığıblar. Mənə məlumat vermədən, mənə evin məhkəmənin qərarı olmadan, mənə evin hasarını əlimdən almadan. Siz həmin vaxtı neçə gün evdə qalmamısınız? Həmin evdə neçə gün qalmamısınız? İşdə olmuşam. Bir gün. Nasıl ailə biz? Alaqda olur. Alağa gedirlər, ailəmə. Bu da mənim ordenim. Xahiş edirəm, kömək darıq eləsin. Kim, iki? Niyə? Vermir də. Nə deyir? Deyir, məhkəmənin qərarı var, mən niyə verirəm ki? Məhkəmə qərarı, siz məcburi köçkünsünüz? Bəli, məhkəmə qərarı. Məhkəmə nə qərar verirsiniz? Məhkəmə qərar verir ki, evdən çıxırılsın, onun kirək bunu kəsilsin. Müqəbilə dağıb olur. Deyə bəndir. Sizə ev verirlər buradan? Deyir. Görürsün də kimdə? Sərtə götür. Üç dəfə, iki dəfə Rövşən müəllimə qəbulunu görmüşəm. Fadilə qəbulunu görmüşəm. Mən ancaq deyirlər ki, gözlə. Deyirəm, mən nəyə gözləyim də, nəyə gözləyim də? Mənim pulum yoxdur. Əgər mənim şəxsi maşınımdırsa, pulum yoxdursa, gəlin maşını alın. Verdiyini tutum ki, gəlin. Mən küçədə yaşayıram, küçədə. Bunların verdiyim 300 manat kirayı puluyla mən kirayı yaşayıram. Hansı günlə yaşayırım? İstəmirəm o torba, evi də istəmirəm. Torbamı versin, çıxım yedim. Gedim oraya qazmada qalım. Mən ona fəxriyəm. Devlət başçısını arladırlar, qardaş. Devlət başçısı deyir ki, hər bir şey bizim devlət başçımız eləyir, Verba xanım eləyir, amma yerdə qalan nümayəndələr arladır devlət. Mən onu sağa çıx deyirəm. İstəyirsən, bunu dünyaya ya, hara yarsan ya, çözümün adamında dururam. Özüm də Qarabağ döyüşçüyəm. Ondan da sədrin sözünü eşitmirsiniz siz. Rövşən müəllim onda sözünü eşitmirsiniz.
işten yoktur. Ay yok ey, dünən görüşən müəllim orada dedi ki, sabah saat 9'da yukarı müəllim gələcək. Yukarı müəllim versin de. Bunu ki, pulunu ver. İmtihanı. Hanı, bu anıya dedi ki, Röşən, yukarı müəllim bu ananın evini çeyini, dümük otunu düzəldərsən, düzəltmə. Yukarı müəllim edin. Niyə gəlib vermiyorum? Şikayetçiler kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı orqanlara müraciət edir. Onlar bu məsələnin araşdırılmasını və haqlarının bərpa olunmasını xahiş edir. Sizdən xahişim odur ki, bu cəmaat haqqında bir şey fikirləşəsiniz. Bu cəmaatı bu korrupsiya, rüşvət xoruq yuvasından qutarasınız. Bu cinayətkarları, əlkolun qandallıyı, bunları həbs eləyib bu vətəndaşları azadlığa çıxardasınız. Bizim sizdən xahişimiz budur. Hal-hazır Kamışev'de yaşayan vətəndaşlar var. Məsələn, Baxışova Balış, Baxşalı kızı. Hal-hazır Kamışev'dedir, ona kupon veriblər. Məşğulluqdan da heyvan da veriblər ki, yəni özünü dolandırsın. Bir invalid uşağı ilə. Hal-hazır həmin kadın tul kadındır. Ailə, həyat yoldaşı da rəhmətə gedibdir. Yəni bu saatı da o pis vəziyyətdədir. Cənab Prezident, sizdən xahişim odur ki, komissiya təşkil edəsiniz. Gedib onun yerində baxsın, görsün. Siz də görəsiniz ki, biz vətəndaşlar haqqı, ədaləti sizə dəstək duraraq sizə göndəririk. Xahiş eləyirəm. Mənim oğlanlarıma ev verilməyində köməklik eləsin. Evləri çünki prezident titiribdir. Heç kimin dədəsi titirməyib bu evləri.